Qazaxda bıçaqlanma hadisəsi baş verib. Rent Az Apanın yerli bürosuna istinadən xəbər verir ki, hadisə rayonun Kosalar kəndində qeydə alınıb. 1976-cı il təvəllüdlü Sevda Vəliyeva Kürəkəni 1988-ci il təvəllüdlü Mahir Məmmədovla ailə münaqişəsi zamanı mübahisə edib. Sonucu qaynanası Vəliyevaya bıçaq xəsarəti yetirib. Hadisədən sonra Sevda Vəliyevanın oğlu qaynı Məmmədova bıçaq xəsarəti yetirib. Hər iki yaralı xəstəxanaya yerləşdirilib, vəziyyətlərinin kafi olduğu bildirilir. Hadisə ilə bağlı polis tərəfindən araşdırma aparılır.